Mən elə hadisələr görmüşəm ki, o da nədən əmələ gəlir? Mən sizə deyim, bu hadisənin başlanğıcında Ağsaqqal dedi, o işinə məşğul olan mənəvi məsuliyyət daşıyan kişilər bəzilərinin tutulmasından xoşlandılar və bu məsələni yavaş-yavaş imkan verdilər ki, genişlənsin. O da bir-bir tutuldu. İndi bu gün təsəvvürləyin. Günahsız balalarımız öldürülür. Talib Bağırzadə, Allah qapısını açsın. Onun arxasında duran, Allahı tanıyan, vicdanı ilə, əqidəsi ilə bu millətə xidmət eləmək istəyənlərin üstünən hansı adlar qoyulmur. İndi artıq bizə çox böyük utanc gətirən bir proses də oldu. Bunu burada deməmək düz deyil. Avropa Şurasının dünən qurtaran iclasında, yekunlaşan iclasında təsəvvür edin, o mən bilən Avropa Şurasının tarixində bir iclas bütün məsələ bizim Respublikada olan fəlakətə, faciəyə təsir olunur. Və ən bizdən ötürü utanc gətirən, hətta orduda o Sovet dönəmində xidmət edən azərbaycanlılara ana söyüşü söyməyin nə qədər təhlükəli olduğunu orada da bilənlər indi bizi adləşdirdilər. Və təsəvvür edin, görəsən o Avropa Şurasında öz şəxsi maraqlarını həyata keçirmək istəyənlərin çox-çox hüsusi istəyən burada olan ana bacılarımızdan, qızlarımızdan qız təhlib edəndə öz balalarını heç nəzər gözlərinin qabağına gətirməyiblərmi? Bax, bu məni ən çox dəhşətə gəldi. Bu deməli, mənəviyyatın tam o deqradasiya deyirlər, aşlanmış bir formasıdır. Biz görün nə günə qalmışıq ki, müqəddəs olan hər şeyə qaldın atırlar. Nəyin xatirinə? Kreslo xatirinə, para xatirinə. Mən çox danışmaq istəmirəm. Yaşımın elə vaxtıdır ki, bir ayağım elə bunların yanındadır. Yəni, mən atamdan 7 yaş böyüyəm indi. Amma son nəfəsimə kimi əlimdən gələni eləmişəm, eləyəcəm. Və sonuncu dəfədə mən bunu da deyim, mesaj da göndərim. Allah xatirinə kişinin və yaxud da övladın elədiyi işə görə valideynlərin təqib eləməkdən qutarın. Mən dekabr ayında bir müsahibə vermişdim, ondan ötürü məni həbsə atdılar, o məndən ötürü aldı, bir şeydir. Amma mənim övladlarımı çağırıb olaraq hədə gəlibdilər. Ki, deyin eləməsinlər. Onu deyənlərə mən buradan mesaj göndərirəm. Allah xatirinə, Allahdan qox. Sizin balanız yoxdur, sizin nəvaz yoxdur. Yətər yanı, kimisə o, indi Orduxanı, Turalı orada ittiham edirlər. O da Səməd Seyib orada bir ağayına sual verdi. Mən eləyirəm, yaxşı, mən nə isə cinayət eləmişəm. Mənim Azərbaycanda ana bacımın qızlarımızın nə işi var? Onları niyə çağırırlar? Utanmadan, xəcalət çəkmədən, deputat olaraq, cavab vermədən çıxdı getdi. Vallahi elə deputatlıqdan o küsə süpürüb, kamaz maşın tərəfindən vurulub ölmək daha şərəflidir, 1000 dəfə şərəflidir. Ya, belə şey olar, sən deputatsan, niyə cavab verəm mən? İndi qeyrət çatmır, onda mən hesab eləyirəm. Bütün, bugün onlar üçün çoxları məndən şəxsi formada xoşu gəlmir. Amma bugün xalqımız böyük fəlakətlə üz-üzədir. Tsunami gəlir üstümüzə. Bax, bunu biz cılız şəxsi maraqları, iddiaları kənara atıb yumruq kimi birləşmədən onun qarşısını ala bilməyəsiniz. Bax, mənim deyirəm, arxasında dururam və bir daha qohumuna görə, digər qohumu həbsxanaya salam və yaxud da çağırıb ona hədək verənlərə bilirəm, Allahız olsun. Hətta onların içində Miri də var, Seyid də var. Allah özdən qorxun. İndi bizdən qorxmadınız. Hesab edirsiniz ki, o kreslo əbədidir, o kabinet əbədidir. Siz həmişə qılıncınızın dal qabağı kəsəcək, yox. Yeri göyü yoxdan yaradan bir Allah var. Ədaləti, mütləq ədalət sahibi, mütləq hakimdir. Mən bir günləri bu hesab edirəm, müqəddəs bir qəbrin başında onlara deyirəm, ailən, siz də bu millətin evladısınız. Heç olmasa əməlinizə bir hesabat verin. Allah mehman balamıza, ata anasına və bu qəbristanlıqda uyuyan cümlə müsəlman əhlinə qəni-qəni rəhmətləsin. Onların ruhu xatirinə Allah bizə cəsarət versin, qeyrət versin, ləyaqət versin.
bu anti-milli, anti-insani rejimdən qurtarmaq üçün əməli tədbirlərə keçək.